Bakı şəhəri Binəqədi rayon sakini Zülfüqarov Binnət Zülfüqarovlu 2019-cu ilin martın 19-unda Rəsulzadə qəsəbəsində ürəyindən bir və qarnından isə iki bıçaq yarası aldığını bildirir. O iddia edir ki, sonradan tanıdığı Məmmədov İlkin Qəhrəmanoğlu tərəfindən bıçaqlanıb. Zülfüqar Kanal 13-ə müraciətində məhkəmə prosesi və istintaqın düzgün aparılmamasından narazı qaldığını bildirib. 2019-cu ilin mart ayının 19-unda bıçaqlanmışam ürəyimdən və 2 dənə də qarın nahiyəmdən ağır xəsarət almışam. Burada xəsarətimin təsdiq edən həkim tərəfindən sənətim də buradadır və istərdim ki, bu müstəntiqin və məhkəmənin düzgün aparılmadığından sizə şikayətimi bildirim. Şikayetçi iddiasında söylüyor ki, dövlət qurumlarının bıçaqlanma ilə bağlı saxta qərar çıxarması və onu sərbəst bıraxmasından sonra İlkin Məmmədov Zülfüqarı təhdid edərək növbəti dəfə bıçaqlayacağı ilə bağlı hədə-qorxu ismarıcıları göndərib. Məhkəmədə zərər çəkən kimi tanınan Zülfüqar ittiham etdiyi və şikayetçi olduğu İlkini sərbəst bıraxan qurumlardan da narazıdır. O, dövlət başçısına Daxili İşlər Naziri Vilayət Eyvazova və Respublika Prokuroru Kamran Əliyevə müraciət edərək işinə düzgün baxılmasını və cinayətdə əli olan şəxsin və dövlət qurumları rəsmilərinin əməllərinə görə cəzalandırılmasını xahiş edir. Müraciətimdə cənab Prezident İlham Əliyevdən və Daxili İşlər Nazirimiz Vilayət Eyvazovdan və Baş Prokurorumuz Kamran Əliyevdən xahiş edirəm ki, mənə qarşı deyəndə bu işə qarşı saxta qərar çıxardılan müstəntiqdən və prokuror barəsində ciddi tədbir görsünlər. 3 gün komada yatmışam, ürəyimdən bıçaqlanmışam. Onun yaxınları mənə bildirdilər ki, get kimə istəyirsənsə bildir. Onun arxasında duran adam prezidentə bərabər adamdır, deyə Zülfüqar qeyd edir. Məhkəmənin zərər çəkən kimi tanıdığı şikayətçi Zülfüqar daha sonra əlavə edib ki, qarşı tərəf, yəni onun bıçaqlanmada ittiham etdiyi İlkin məhkəmə zalındakı çıxışı zamanı cinayət əməlini etiraf edib. Mənə bir neçə dəfə də onun ətrafından deyiblər ki, sən bilmirsən onlar kimdir. Onlar, onun adamı var, yəni o elə bir adamdır ki, prezidentə bərabər bir adamdır. Adı da Təhmasibdir. Deyirlər, Ədliyyə Nazirliyində işləyir, gəh də deyirlər ki, korrupsiyada işləyir. Müstəntiqə neçə dəfələrlə pul veriblər, bu işi yüngülləşdiriblər. Birinci mənim işimə Mehman Ələsgərov baxırdı. Mehman Ələsgərov mənim işimə cinayəti 121.3 və 126.2 və 4 maddəsi ilə cinayət işi başlanıldı. Bir il ərzində bu heç bir qərar çıxmadı və göndərdi ağır cinayətlərə işi. Ağır cinayətlərdə İlkin Məmmədovun vəkili dedi ki, burada yəni səhvlik olub, yəni istintaq dövründə bunu geri göndərdilər Binəqədi rayonu idarəsinə. Polis idarəsinə. Orada mənim işimə İbrahim baxıbdır. İbrahim adlı bir müstəntiq baxıbdır. Bir neçə dəfə məhkəməyə çıxmışıq ağır cinayətlərdə. Orada bildirib ki, hadisəni danışıbdır. Düzdür, onun özü istədiyi kimi danışıbdır. Amma hadisə təfərrüatından danışmasa da, amma mənə üç bıçaq vurduğunu bəli, deyibdi ki, hə. Şikayətçinin sözlərinə görə o, qarşı tərəflə bağlı şikayətini geri götürməsə belə sərbəst buraxılıb. Zülfüqarın sözlərinə görə bıçaqlayan şəxs bir il dustaqxanada saxlanıldıqdan sonra istintaqda yanlışlıq olduğu irəli sürülərək onun azadlığa buraxılmasından narahatdır. Vətəndaş bildirir ki, bıçaqlanmadan bir il ötsə də aldığı yaralar səbəbindən onun sağlamlıq durumu ağırlaşıb. Ancaq məhkəmə prosesində isə əksinə bıçaqlayan şəxsin ittiham maddələrini daha da yüngülləşdirərək azadlığa buraxıblar. Mən bıçaqlandığım halda İlkin Məmmədov, Qəhrəmanoğlu və onun digər dostları və qardaşları da o hadisədə olubdular. Mənim işim Binəqədi rayonu polis idarəsində Mehman Ələsgərov baxırdı. Mehman Ələsgərov bir neçə dəfə məni öz otağına çağıraraq məndən şikayət ərizəsi alıbdı və şikayətim olduğu halda bugünkü gündə də İlkin Qəhrəmanoğlu azadlıqdadır. Bir neçə dəfələrlə də onun ətrafından mənə hədə-qorxu gəlib ki,
Yəni bu dəfə də bıçaqlasam onu öldürəcəm. Binəqədi sakini sual edir ki, qarşı tərəfə xəsarət yetirərək bıçaqlanma qanunda cinayətdirsə, indi qanun dəyişdimi ki, onu bir il sonra sərbəst buraxırlar. Özümü təhlükədə hiss edirəm, deyən Zülfüqar iddia edir ki, dövlət qurumları bu işlə bağlı rüşvət alıb məsələyə məsuliyyətsiz yanaşıblar. Sərbəst buraxıldıqdan sonra ona hədə-qorxu gəlindiyini bildirdiyi qarşı tərəfi əməli ilə növbəti bir cinayətdə öldürülə biləcəyini, normal rahatlığının olmadığını da əlavə edib. Onun yaxınları mənə bildirdilər ki, bizim pulumuz var, məhkəməyə pul ödəyəcək, iş yumşaldılacaq, deyə Zülfüqarov ölüm qorxusu ilə üzləşəcəyindən narahatlığını ifadə edib. Onun qardaşı çıxır deyir ki, bizim pulumuz var, biz məhkəməyə də pul hörmət eləyəcəyik, ağır cinayətlərə orada işi təmiz yumşaldılacaq, o icbariyə çıxacaq. Mən bugünkü gündə özümü təhlükədə hiss edirəm. Mən bir neçə dəfələrlə adamlarla göndərir ki, bu dəfə onu tutsaq, nəmin başını kəsəcəm, Allah uzaq eləsin. Elə bir şeylər deyir, indi kanal vasitəsilə də belə bir ekrana deyə bilmirəm. Amma elə şeylər deyir ki, mən yəni, onları götürə bilmirəm. Bugünkü gündə özümü təhlükəli hiss edirəm. Bu ölkənin vətəndaşıyıqsa, əgər qanun hamımız üçün qanundursa, sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident və cənab baş prokuror Kamran Əliyev, xahiş edirəm, bu işə düzgün qərar verilsin. Bugünkü gündə mən heç nə istəmirəm, sadəcə istədiyim odur ki, düzgün qərar çıxardılsın və bu, yəni mənə törətdiyi cinayətin cəzasını çəksin. Başqa heç nə.